Netflix film portalının maraqla gözlənilən və böyük pərəstişkar ordusuna malik Dark serialının yaradıcıları növbəti ekran işi ilə tamaşaçıları sevindiriblər. 1899 adlanan yeni serialın iyunun 22-sindən etibarən yayımlanması gözlənilir. Ekran işinin hekayəsi 20-ci əsrdə bir imigrant gəmisi ətrafında cərəyan edir. Gəminin sərnişinlərinin isə hər birinin açmaq istəmədiyi sirri var. Tapmaca üzərində qurulan 1899 Dark serialı ilə müqayisədə daha qəribə gərginlikdə saxlayan və düşündürücü olacaq. 8 hissəli ekran əsərində müxtəlif ölkələrdən olan sərnişinlər öz dillərində danışdıqları üçün serial da çoxdilli olacaq və subtitrlarla təqdim ediləcək.